Bir dəha sizə göstərmək istəyirəm ki, Meksikoda, Meksiko şəhərində Azərbaycanə aid xəritə qurulub. Azərbaycanın xəritəsidir. Və gördüyünüz kimi burada heç bir Azərbaycanə aid bir şey yoxdur. Bu xəritənin üstündə nə Azərbaycan yazılıb, nə Azərbaycanın bayrağı var. Heç bir şey yoxdur. Bir dənə varıdır Heydər Əliyevin heykəli və onun qarşısında qurulmuşdu. Heykəl yığışdırılıb burdan keçən insanlar nə bilsin ki bax burada duran nədir. Bax mənə başa salın. Ay Azərbaycanın bandit hakimiyyəti. Bax başa salın. Nə bayraq var, nə Azərbaycan yazılıb. Azərbaycanın rayonları yazılıb və nə isə bir dənə ağ bir şey qoyublar bura. Sizin Azərbaycana qarşı qayğınız budurmu? Yox. Sizin məqsədiniz ciblərinizi doldurmaq və Heydər Əliyev ailəsini dünyada məşhur etmək. Heydər Əliyev ailəsi Azərbaycan bax bu gündədir. Bax, baxın. Bu gündə nə bayraq var, nə adı var. 2 dənə skameyka qoyulub və salam. Belə olar mı? Heydər Əliyevin heykəli yığılıldı və xəritəmiz durub burda da. Bunu götürün, çəkin. Bayrağımızı qoyun, adını yazın ora Azərbaycanın. Yoxsa belə qoyasınız, 1 ildən sonra sökülüb dağılıb gedəcək və bu bizim Azərbaycana olan sevgimiz və qayğığımızdır deyəcək Heydər Əliyev ailəsi. Budurmu sizin sevginiz, qayğınız? Heydər Əliyev siz Azərbaycan yoxdur demək, hə? Yox, elə şey yoxdur. Siz Azərbaycanın düşmənlərisiniz. Baxın belə. Görün belə belə sevgi olar? Heydər Əliyevin heykəli yığışıbsa, bir dənə ağ daş qalxıb beləsinə Azərbaycanın rayonları ilə Bakı, hə, nə olsun? Kim bilir ki bu nədir?